Yahya 18. Fəsil. İsa bunları söylədikdən sonra şagirdləri ilə birgə çıxıb Qidron vadisinin o biri tayına keçdi. Orada bir bağça var idi. İsa və şagirdləri ora girdi. Ona xəyanət eləyən Yahuda da bu yeri tanıyırdı. Çünki İsa tez-tez şagirdləri ilə orada yığışırdı. Beləcə Yahuda bir alay əskərlə başçı kahinlərin və fariseylərin göndərdiyi bəzi mühafizəçiləri götürüb, çıraqlar, məşəllər və silahlarla ora gəldi. İsa başına gələcək hər şeyi bildiyi üçün qabağa çıxdı və "Kimi axtarırsınız?" deyə onlardan soruşdu. "Nazaretli İsa'nı." Ona xəyanət edən Yahuda da onlarla yanaşı idi. İsa onlara "Mənəm." dedi. İsa onlara "Mənəm" deyəndə geri çəkilib yerə qapandılar. Onda yenə "Kimi axtarırsınız?" deyə onlardan soruşdu. "Nazaretli İsa'nı." İsa cavab verdi. "Sizə dedim ki, mənəm. Əgər məni axtarırsınızsa, yanımdakıları buraxın getsinlər." Bunu etdi ki, əvvəlcə dediyi mənə verdiyin şəxslərin heç birini həlak olmağa qoymadım sözü yerinə yetsin. Şimon Peterin yanında qılınc var idi. Onu çəkib baş kahinin qulunu vuraraq sağ qulağını kəsdi. O qulun adı Məlik idi. Onda İsa Peterə dedi. "Qılıncı qınına qoy. Atanın mənə verdiyi kasanı içməyim mi?" Beləcə minbaşı ilə alay və Yahudi başçılarının mühafizəçiləri İsa'nı tutub əl-qolunu bağladılar. Onu əvvəlcə xananın yanına apardılar. Çünki xanan o il baş kahin olan Qayafanın qaynatası idi. Bu həmin Qayafa idi ki, bir adamın xalq uğrunda ölməsi yaxşıdır deyə Yahudi başçılarına məsləhət vermişdi. Şimon Peter və başqa bir şagird İsa'nın ardınca gedirdi. Baş kahin o şagirdi tanıdığı üçün o, İsa ilə birlikdə baş kahinin həyətinə girdi. Peter isə bayırda qapının yanında durmuşdu. O vaxt baş kahinin tanıdığı həmin şagird bayıra çıxıb qapıçı qızla danışdı və Peteri içəri gətirdi. Bu arada qapıçı qız Peterdən soruşdu. "Yoxsa sən də bu adamın şagirdlərindənsən?" O isə "Xeyr, deyiləm." dedi. Soyuq olduğu üçün qullar və mühafizəçilər orada ocaq qalamışdılar və ətrafında dayanıb isinirdilər. Peter də onlarla yanaşı dayanıb isinirdi. O vaxt baş kahin İsa'dan şagirdləri və təlimi barədə soruşdu. İsa ona cavab verdi. "Mən dünyaya açıq söyləmişəm. Yəhudilərin hamısının toplaşdıqları sinagoglarda və məbəddə həmişə təlim öyrədirdim. Mən heç nəyi gizli söyləməmişəm. Niyə məndən soruşursan? Nə dediyimi eşidən adamlardan soruş. Axı onlar mənim söylədiyim şeyləri bilir." İsa bu sözləri söyləyəndən sonra orada duran mühafizəçilərdən biri "Baş kahinə belə cavab verirsən?" deyib ona bir şillə vurdu. İsa ona cavab verdi. "Əgər haqsız danışdımsa, haqsız olduğunu sübut et. Əgər doğru dedimsə, onda məni nə üçün vurursan?" Xanan onu əl-qolu bağlı halda baş kahin Qayafanın yanına göndərdi.
Şimon Peter bayırda durub isinirdi. Ondan soruşdular. Yoxsa sən də onun şagirdlərindənsən? O inkar edib, Xeyr, deyiləm. Söylədi. Baş kahinin qullarından biri Peter'in vurub qulağını kəsdiyi adamın qohumu idi. Həmin qul, Səni bağçada onunla birlikdə görmədim? Deyə Peter'dən soruşdu. Peter yenə inkar etdi. Həmin anda xoruz banladı. Sonra Yahudi başçıları İsa'nı Qayafanın yanından vali sarayına apardılar. Səhər açılırdı. Amma özləri vali sarayına girmədilər ki, murdar olmasınlar və pasqa yeməyini yeyə bilsinlər. Ona görə də Pilat bayıra, onların yanına çıxıb dedi. Bu adamı nədə ittiham edirsiniz? Əgər bu adam cinayətkar olmasaydı, onu sənə təslim eləməzdik. Onu siz götürüb öz qanununuza görə mühakimə edin. Bizim heç kəsi edam eləməyə icazəmiz yoxdur. Onlar belə dedi ki, İsa'nın necə bir ölümlə öləcəyinə işarə eləyərək söylədiyi söz yerinə yetsin. Pilat yenə vali sarayına girdi. İsa'nı çağırıb ona dedi. Yahudilərin padişahı sənsən? Sən bunu özündən mi söyləyirsən? Yoxsa başqaları sənə mənim barəmdə danışdı? Pilat dedi. Məyər mən Yahudiyəm? Səni öz millətin və başçı kahinlər mənə təslim elədi. Söylə, nə eləmsən? İsa cavab verdi. Mənim padişahlığım bu dünyadan deyil. Əgər mənim padişahlığım bu dünyadan olsaydı, xidmətçilərim Yahudi başçılarına təslim edilməməyim üçün döyüşərdi. Amma indi mənim padişahlığım burdan deyil. Demək, sən padişahsan? Sənin dediyin kimi mən padişahım. Mən həqiqət barədə şəhadət etmək üçün doğulub dünyaya gəldim. Həqiqətdən olan hər kəs mənim səsimə qulaq asar. Pilat ona, Həqiqət nədir? Dedi. Onu deyəndən sonra yenə bayıra, Yahudilərin yanına çıxıb onlara dedi. Mən onda heç bir təqsir görmürəm. Axı sizdə bir adətdir ki, Pasqa zamanı mən sizin üçün bir nəfəri azad eləyirəm. İndi istəyirsinizsə, sizin üçün Yahudilərin padişahını azad eləyir. Bunun cavabında onlar yenə bağırıb dedi. Bu adamı yox, Barabbanı azad elə. Barabba isə bir quldur idi. Yahya 19-cu fəsil. Onda Pilat İsa'nı aparıb qamçılatdı. Əskərlər də tikandan bir taç hörüb onun başına qoydular və ona tünd qırmızı paltar geyindirdilər. Onlar İsa'nın yanına gəlib Yahudilərin padşahı sağ olsun deyirdilər və ona şillə vururdular. Pilat yenə bayıra çıxıb Yahudilərə dedi. Budur, onu bayıra sizin yanınıza gətirirəm ki, onda bir təqsir görmədiyimi biləsiniz. O zaman İsa başında tikandan taç, əynində tünd qırmızı paltar bayıra çıxdı.
Pilat olaraq dedi: O adam budur. Başçı kahinlər və mühafizəçilər onu gördükdə: Çarmığa çək! Çarmığa çək! Deyə bağırdı. Pilat onlara dedi: Onu özünüz götürüb çarmıxa çəkin. Çünki mən onda bir təqsir görmürəm. Yahudilər ona cavab verdilər: Bizim bir qanunumuz var. Bu qanuna görə o ölməlidir. Çünki özünü Allahın oğlu adlandırır. Pilat bu sözü eşidəndə daha da qorxdu. Yenə vali sarayına girib İsa'dan soruşdu: Sən hardansan? Amma İsa ona cavab vermədi. Pilat ona dedi: Mənə cavab vermirsən? Bilmirsən ki, səni azad eləməyə, yaxud çarmıxa çəkməyə səlahiyyətim var? İsa ona cavab verdi: Əgər sənə yuxarıdan verilməsəydi, mənim üzərimdə heç bir səlahiyyətin olmazdı. Buna görə də məni sənə təslim edənin günahı daha böyük. Bundan sonra Pilat onu azad eləməyə çalışdı. Ancaq yahudilər bağırıb dedilər: Əgər bu adamı azad etsən, Qeysərin dostu deyilsən. Kim özünü padşah elan edirsə, Qeysərə qarşı çıxmış olur. Pilat bu sözü eşitdikdə İsa'nı bayra apardı və İbranicə Qabbata, yəni daş döşəmə deyilən yerdə hökm kürsüsünə oturdu. Paskaya hazırlıq günü idi. 6-cı saat radələri idi. Pilat yahudilərə: Padşahınız budur! Dedi. Amma onlar: Yox, rədd olsun! Rədd olsun! Onu çarmığa çək! Deyə bağırdı. Pilat onlardan soruşdu: Padişahınızı çarmıxa çəkin? Başçı kahinlər cavab verdilər: Qeysərdən başqa padişahımız yoxdur. Onda Pilat İsa'nı çarmıxa çəkilmək üçün onlara təslim etdi.
Əskərlər İsa'nı götürüb apardılar. İsa çarmıxını özü daşıyaraq İbranicə Qalqota, yəni kəllə yeri adlanan yerə çıxdı. Orada onu və başqa iki nəfəri çarmıxa çəkdilər. Biri İsa'nın sağında, o biri isə solunda idi. İsa da ortada idi. Pilat bir lövhə yazıb onu çarmıxın üstündə astırdı. Orada belə yazılmışdı: Yahudilərin padişahı, Nazaretli İsa. Yahudilərin bir çoxu bu lövhəni oxudu. Çünki İsa'nın çarmıxa çəkildiyi yer şəhərə yaxın idi. Və lövhədə İbranicə, Latınca və Yunanca yazılmışdı. Bunu görüb Yahudi başçı kahinləri Pilata dedi: Yahudilərin padişahı yox, özünü Yahudilərin padişahı adlandıran yaz. Nə yazdımsa yazdım. Əskərlər İsa'nı çarmıxa çəkdikləri zaman onun paltarlarını götürüb hər əskər üçün bir pay olmaqla 4 hissəyə böldülər. Tikişsiz və başdan ayağa toxunma olan köynəyini götürdülər. Onlar bir-birinə dedi: Bunu cırmayaq, püşk ataq. Görək kimin olur. Müqəddəs yazıdakı aralarında paltarlarını bölüşdürdülər, geyimim üçün püş çatdılar. Sözü yerinə yetsin deyə əskərlər bunu etdi. İsa'nın çarmıxı yanında anası, anasının bacısı, Klopanın arvadı Məryəm və Məcdəlli Məryəm dayanmışdı. İsa anasını və onun yanında öz sevimli şagirdinin dayandığını gördükdə anasına dedi: Ana, bu sənin oğlundur. Sonra isə şagirdə dedi: Bu da sənin anandır. Həmin andan sonra şagird onu öz evinə apardı. Daha sonra İsa hər şeyin artıq tamam olduğunu bilərək müqəddəs yazı tam yerinə yetsin deyə susadım dedi. Orada şərab sirkəsi ilə dolu bir qab qoyulmuşdu. Bir süngəri şərab sirkəsinə batıraraq züfayə taxıb İsa'nın ağzına yaxınlaşdırdılar. İsa şərab sirkəsini daddı. Sonra tamam oldu dedi və başını əyib ruhunu tapşırdı. Hazırlıq günü olduğuna görə Yahudi başçıları Pilatdan çarmıxa çəkilənlərin baldırlarının qırılmasını və cəsədlərin götürülməsini xahiş etdilər. Onlar cəsədlərin şənbə günü çarmıxda qalmasını istəmirdilər. Çünki o şənbə günü böyük bir bayram idi. Onda əskərlər gəlib əvvəl İsa ilə çarmıxa çəkilən bir adamın, sonrasa o biri adamın baldırlarını qırdılar. İsa'nın yanına gələndə isə onun artıq öldüyünü görüb baldırlarını qırdılar. Amma əskərlərdən biri onun böyrünü nizə ilə deşdi.
Və o anda oradan qan və su axdı. Bunu görən adam özü şəhadət edir və onun şəhadəti doğrudur. Sizin də iman etməyiniz üçün həqiqəti söylədiyini bilir. Bunlar ona görə oldu ki, müqəddəs yazıdakı onun bir sümüyü də qırılmayacaq sözü yerinə yetsin. Yenə başqa bir yazıda bədənini deşdikləri şəxsə baxacaqlar deyilir. Bundan sonra Arimateyalı Yusif Pilatdan İsa'nın cəsədini götürməyi xahiş etdi. Yusif İsa'nın şagirdi idi. Amma Yahudi başçılarından qorxduğu üçün bunu gizli saxlayırdı. Pilat ona izin verdi və Yusif gəlib İsa'nın cəsədini götürdü. Vaxtı ilə gecə ikən İsa'nın yanına gələn Nikodim də gəlib 100 litraya qədər qarışıq mirra və əzva gətirdi. İsa'nın cəsədini götürüb Yahudilərin dəfn adətinə uyğun olaraq ətirlərlə birgə kətan bezlərə sarıdılar. İsa'nın çarmıxa çəkildiyi yerdə bir bağça, bu bağçanın içində də hələ heç kəsin qoyulmadığı təzə bir qəbir var idi. Qəbir yaxında olduğuna görə İsa'nın cəsədini ora qoydular. Çünki o gün Yahudilərin hazırlıq günü idi. Yəhya 20-ci fəsil. Həftənin ilk günü tezdən, hələ qaranlıq ikən Məcdəli Məryəm qəbrin yanına gəldi. O gördü ki, daş qəbrin ağzından götürülüb. Onda qaçıb Şimon Peterlə İsa'nın sevimlisi olan o biri şagirdin yanına gəldi və onlara dedi. Rəbbi qəbirdən aparıblar və hara qoyulduğunu bilmirik. Peterlə o biri şagird bayıra çıxıb qəbirə tərəf getdi. İkisi birgə qaçırdı. Amma o biri şagird Peterdən daha cəld qaçdı və qabaqca qəbirə o çatdı. Əyilib içəri baxdı və kətan bezlərin düşüb qaldığını gördü. Ancaq içəri girmədi. O vaxt onun ardınca Şimon Peter də gəlib qəbirə girdi. O, düşüb qalan kətan bezləri və İsa'nın başına qoyulmuş dəsmalı gördü. Dəsmal kətan bezlərin yanında deyil, başqa bir yerdə bükülü qalmışdı. Onda qəbirin yanına qabaqca gələn o biri şagird də içəri girib bunları gördü və iman etdi. Çünki İsa'nın mütləq ölülər arasından diriləcəyini bildirən müqəddəs yazını onlar hələ anlamırdı. Beləcə şagirdlər yenə evlərinə qayıtdı. Məryəm isə ağlayaraq qəbrin bayrında dayanmışdı. Ağlaya-ağlaya əyilib qəbrin içinə baxdı. Orada ağ paltar geymiş iki mələk gördü. Biri İsa'nın cəsədinin qoyulduğu yerin başında, o biri isə ayağında oturmuşdu. Onlar Məryəmdən, "Ey qadın, niyə ağlayırsan?" deyə soruşdu. Məryəm də onlara dedi, "Rəbbimi qəbirdən aparıblar və hara qoyduqlarını bilmirəm." Bunu deyəndən sonra arxaya dönüb İsa'nın orada dayandığını gördü. Amma onun İsa olduğunu bilmədi. İsa ondan soruşdu, "Ey qadın, niyə ağlayırsan? Kim axtarırsan?" Məryəm onun bağban olduğunu güman eləyərək dedi, "Ağa, əgər onu sən aparmısansa, hara qoyduğunu mənə söylə, mən də onu götürüm." İsa ona, "Məryəm," dedi. O da dönüb İsa'ya İbranicə, "Rabbuni," dedi. Rabbuni, müəllim deməkdir. İsa ona dedi, "Mənə toxunma, çünki mən hələ atanın yanına qalxmamışam. Amma qardaşlarımın yanına gedib onlara söylə,
öz atamın, sizin atanızın, öz Allahımın, sizin Allahınızın yanına qalxıram. Məcdəlli Məryəm şagirdlərin yanına gəldi. Onlara, Rəbbi görmüşəm, deyib onun özünə bunları söylədiyini bildirdi. O gün həftənin ilk günü axşam çağı Yahudi başçılarından qorxduqları üçün şagirdlərin olduqları yerin qapıları bağlı olsa da İsa içəri girdi. O ortada durub onlara Sizə salam olsun dedi. Bunu söyləyib onlara əllərini və böyrünü göstərdi. Şagirdlər də Rəbbi görüb sevindilər. İsa yenə onlara dedi. Sizə salam olsun. Ata məni göndərdiyi kimi, mən də sizi göndərirəm. Bunu söylədikdən sonra onların üzərinə üfürərək dedi. Müqəddəs ruhu alın. Kimin günahlarını bağışlasanız, bağışlanır. Kimin günahlarını bağışlamasanız, bağışlanmamış qalır. Lakin 12 şagirddən biri, Əkiz adlanan Tomas İsa gələndə onların yanında deyildi. O biri şagirdlər Tomasa, Rəbbi gördük, deyəndə onlara söylədi. Əgər onun əllərində mıxların açdığı yaraları görməsəm, mıxların yerinə barmağımla toxunmasam, böyrünə də əlimi qoymasam, buna heç inanmaram. Səkkiz gündən sonra İsa'nın şagirdləri yenə otaqda toplaşanda, Tomas da onların yanında idi. Qapılar bağlı olsa da, İsa içəri girdi. O ortada durub, Sizə salam olsun, dedi. Bundan sonra Tomasa söylədi. Barmağını bura uzat, əllərimə bax, əlini də uzat, böyrümə qoy. İmansız olma, İmanlı ol. Tomas cavab verib ona, Ya Rəbbim və Allahım, dedi. İsa ona dedi, Sən məni gördüyün üçün mü iman etdin? Görmədən iman edənlər nə bəxtiyardır. İsa şagirdlərinin gözü önündə bir çox başqa əlamətlər də göstərdi ki, bu kitabda yazılmayıb. Amma buradakılar onun üçün yazılıb ki, siz İsa'nın Məsih, Allahın oğlu olduğuna inanasız və iman eləyərək onun adı ilə həyata malik olasız. Yəhya, 21-ci fəsil. Bu hadisələrdən sonra İsa Tiberiya gölünün kənarında yenə şagirdlərə göründü. Bu, belə oldu. Şimon Peter, Əkiz adlanan Tomas, Qalileyanın Qana kəndindən olan Natanael, Zavdayın oğulları və onun başqa iki şagirdi birlikdə idi. Şimon Peter onlara, Balıq ovuna gedirəm, dedi. O birilər də ona, Biz də səndən gedirik, dedi. Onlar gedib qayığa mindilər, amma o gecə bir şey tuta bilmədilər. Günəş doğarkən İsa sahildə dayanmışdı, amma şagirdlər onun İsa olduğunu bilmədilər. İsa onlara dedi, Uşaqlar, yeməyə bir şey tutmuşsunuzmu? Ona, Xeyr, deyə cavab verdilər. İsa yenə dedi, Toru qayığın sağ tərəfinə atın. Orada tapacaqsın. Eləcə də atdılar. Və o qədər balıq tutdular ki,
toru çəkə bilmirdilər. Onda İsa'nın sevimli şagirdi Peter'ə "Bu Rəbdir." söylədi. Şimon Peter onun Rəbb olduğunu eşidən kimi əynindən çıxardığı üst paltarına bürünüb gölə atıldı. O biri şagirdlərsə balıq torunu çəkə-çəkə qayıqda gəldilər. Çünki sahildən uzaq deyildilər. Cəmi 200 qulaç məsafədə idilər. Onlar quruya çıxanda orada közərmiş ocağı, onun üzərinə qoyulmuş balığı və yanında olan çörəyi gördülər. İsa onlara dedi, "İndi tutduğunuz balıqlardan gətirin." Şimon Peter qayığa minib, 153 böyük balıqla dolu toru quruya çəkdi. Balıq lap çox olsa da, tor yırtılmadı. İsa onlara dedi, "Gəlin səhər yeməyi yeyin." Şagirdlərdən heç biri ondan sən kimsən deyə soruşmağa cəsarət eləmirdi. Çünki onun Rəbb olduğunu bilirdilər. İsa gəlib çörəyi götürdü və onlara verdi. Eləcə balığı da verdi. İsa ölülər arasından dirildikdən sonra artıq üçüncü dəfə idi ki, şagirdlərə görünürdü. Səhər yeməyindən sonra İsa Şimon Petrə dedi, "Ey Yəhya oğlu Şimon, məni bunlardan çox sevirsənmi?" Peter ona dedi, "Bəli, ya Rəbb, səni sevdiyimi bilirsən." İsa ona dedi, "Quzularımı bəslə." İkinci dəfə yenə Peterə dedi, "Ey Yəhya oğlu Şimon, məni sevirsənmi?" O da İsa'ya dedi, "Bəli, ya Rəbb, səni sevdiyimi bilirsən." İsa ona dedi, "Quzularımı otar." Üçüncü dəfə Peterə dedi, "Ey Yəhya oğlu Şimon, məni sevirsənmi?" Peter üçüncü dəfə İsa'nın ona məni sevirsənmi sualını verməyinə kədərləndi və ona dedi, "Ya Rəbb, sən hər şeyi bilirsən. Səni sevdiyimi bilirsən." İsa ona dedi, "Quzularımı bəslə." Doğrusunu sənə deyirəm. Cavan olanda qurşağını özün bağlayıb istədiyin yerə gedərdin. Amma qocalanda əllərini uzadacaqsan və başqası sənin qurşağını bağlayıb istəmədiyin yerə aparacaq. İsa bunu ona görə söylədi ki, Peterin necə öz ölümü vasitəsilə Allahı izzətləndirəcəyinə işarə eləsin. Bunu söylədikdən sonra ona, "Ardımca gəl," dedi. Peter də arxaya dönüb İsa'nın sevimli şagirdinin ardlarınca gəldiyini gördü. Bu, həmin şagird idi ki, axşam yeməyi zamanı İsa'nın sinəsinə əyilib, "Ya Rəbb, sənə xəyanət edəcək adam kimdir?" demişdi. Peter bu şagirdi görüb İsa'ya dedi, "Ya Rəbb, bəs o necə olacaq?" İsa ona dedi, "Əgər mən gələnə qədər onun sağ qalmasını istəyirəmsə, bundan sənə nə? Sən ardımca gəl." Beləcə o şagirdin ölməyəcəyi barədə imanlı bacı qardaşlar arasında söz yayıldı. Amma İsa onun ölməyəcəyini deməmişdi. Sadəcə olaraq, "Əgər mən gələnə qədər onun sağ qalmasını istəyirəmsə, bundan sənə nə?" demişdi. Bu hadisələrə şəhadət edərək, bunları yazan həmin şagirddir. Biz də bilirik ki, onun şəhadəti etibarlıdır. İsa'nın etdiyi çoxlu başqa şeylər də var. Əgər bunlar da bir-bir yazılsaydı,
fikrimcə, yazılan kitablar heç dünyaya sığmazdı.